2022 yıl 21 oktyabr tarixində Laçın rayonunun Suarası kəndində minalardan təmizlənməmiş ərazidə piyada əleyhinə minanın partlayışı baş verib. Minalı ərazidə baş verən hadisə nəticəsində ağır xəsarət alan 1977-ci il təvəllüdlü Həmidov Elsevər Sovetoğlu həyatını itirib. Bu barədə Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi məlumat yayıb. 1977-ci il təvəllüdlü Həsənov Səbuhi Telmanoğlu bədənin müxtəlif nahiyələrindən qəlpə yaraları alıb. Vəziyyəti qənaət bəxşdi. Anama bir daha vətəndaşları təhlükəli ərazilərə daxil olmamağa məsuliyyətli və diqqətli davranmağa çağırır deyə məlumatda vurğulanıb.